Salam əziz tələbələr. E, səhər paylaşdığım sualın izahını övürməyə çalışacağam indi sizlərə. E, bu sual fəza fiqurları bölməsinə aid bir sualdı. E, daha dəqiq desək, prizmanın açılmış formasıdır. Bizdən onun yığılmış formasını istəyir. E, əslində fəza fiqurları müxtəlif formada olur. Xüsusilə prizmaların müxtəlif formada suallarına rast gələ bilərsiniz e, imtahanlarda və s. Nəzərlədirsiniz belə misalları. Ə sırf bu paylaşdığım tipdə suallar əgər verilərsə, qarşınıza çıxsa, yəni ə, prizmanın iki oturacağı, yəni, yəni bizə verilmiş bu iki oturacaq əgər bir-biri ilə hər hansı bir ortaq üz vasitəsilə birləşibsə, məsələn, burada iki oturacaq qara kvadrat üzündə birləşib. Bu zaman oturacaqlardan birini həmin ortaq üzdən başlayaraq saat əqrəbi istiqamətində digər nəsə Həmin üzdən başlayaraq sağ dəqrivin əksi istiqamətində nömrələməlisiniz. Məsələn, qara otrazığı həmin ortaq üzdən başlayaraq tərəflərinə nömrələyirəm. Üzr istəyirəm. E, deməli, bu olsun 1, aşağı 2, qara üçbucaq olacaq 3, üç, sol tərəftəki boşluq 4, qara dairə birləşən olacaq 5 və bu boşluq da olacaq 6. Eyni qaydada digərini sağ dəqrivin əksi istiqamətində ortaq tərəf 1-dir. Daha sonra 2 boşluq olacaq, 3 ox oldu 4, yuxarıdakı boşluq 5 və günəşdə 6. Bundan sonra eyni nömrəli tərəflər yalnız qalsın ki, prizma birləşən vaxtı həmişə üst-üstə düşməlidir. E, yəni məsələn, e, sağ tərəfdə verilən 4 nömrəli yan üz burda 4 nömrəli boşluğa aşağıdakı 2 nömrəli yan üz. Burda 2 nömrəli boşluğa 6 nömrəli yan üz də burda 6 nömrəli boşluğa tam gəlib oturmalıdır. Eyni qaydada burdakı 1, 3 və 5 nömrəli üzlər də burda 3 və 5 nömrəli yəni sağda da 3 və 5 nömrəli yerdə gəlib oturacaq, amma ona ehtiyac yoxdur. Yəni biz bütün yan üzləri ancaq 1 oturacağın ətrafında düzməyə çalışmalıyıq. Burda da mən yandakı 6 üzün hamısını Qarotca oturacağın ətrafında düzməyə çalışıram. Başqa sözlə, burada aşağıda dayanan öyüz burada aşağıdakı boşluğa, ən sağda dayanan öyüz burada ən soldakı boşluğa, yuxarıda dayanan üz də 6 nömrəli üzlə burada yuxarıdakı boşluğa gəlib oturmalıdır. Məsələn, indi bunları istəyək, bax o formada ə, yan üzləri qarotcağın ətrafında doldurmağa çalışaq. Məsələn, e, deməli dedi ki, bu aşağıdakı üç gələb burda aşağıdakı boşluğa oturmalıdır. 2 nömrəli üç burda 2 nömrəli yerə. Çəkməyə çalışaq bunu. Deməli, e, burada bir ox formasında simvol var. Həmin simvolu çəkdik. Daha sonra ən sağdakı üç burda gələb ən sola oturmalıdır. 4 nömrəli üçlər bir-birindən birləşməli idi. Onu da çəkməyə çalışaq burda ən soldan təbii ki burada istiqamətlər dəyişəcək. Yəni burada ox nöqtəli üzdən çıxırsa, təbii ki o hansı üzə doğru qarşısındakı qara oturacaq doğru istiqamətlənir. Ona görə də burada da onu qara oturacağı istiqamətlənə formada, yəni bax bu şəkildə çəkmək lazımdır. Və yuxarıdakı yan üzdə burada yuxarıdakı boşluğa gələb oturacaq. Və orada da bizə bir günəş verilib. Deməli, yəni bu formada bir günəş verilib bundakilər iç. Artıq bütün yan üzlərin hamısını fikir versəsiz biz qara oturacağın ətrafında düzmüşük. Bundan sonra da təbii ki, burada soldan sağa gedən ardıcıllıq burada da qara oturacağın ətrafında soldan sağa ödənməlidir. E Əslində zərbə əksəriyyətiniz doğru verib. Əylərdə baxdım, demək olar həmə vaxtın yazılıb. Təbii ki, tamamilə doğrudur o variantı. Yəni burada yan özlərin vəziyyətindən A variantı olduğu artıq görünür. Yəni mən soldan sağa bu ardıcıllıqla baxanda qara toracağın ətrafında görürəm ki, ən solda dayanacaq qara üçbucaq, ortada dayanacaq öçəkdiyimiz böyük ox formasındakı simvol, daha sonra da onun da sağında dayanacaq qara kvadrat və həmin üç üzün ardıcılığı A variantında verilib. Ona görə də doğru cavab olacaq A variantı. Yəni hətta digər üzlərini də soldan sağa ardıcılığına e, bu formada baxmaq mümkündür. Yəni başqa üzləri də versəydi, məsələn C variantında soldan sağa günəş, kvadrat və böyük ox göstərir, amma mən burada e, qara oturacağın ətrafında baxanda görürəm ki e, günəş e, bu artıq tərsinə verilib. Yəni bu istiqamətdə çəkilib. Yəni ona görə də C variantında onların ardıcıllığı ödənmir.